Seninle alakaya çıkıram. Eşidirem, eşidirem. Kimdir? Kevork. Benim, Kevork. Sen kimsen? Это İsmail. İsmail'dir. Слушай меня. Eşit beni. Значит так. Demeli böyle. Ben sana 10, yok 20 kanistir benzin veririm. Sen ise bana kız uşağını bu hala salanın adını deyirsen. Yaxşı, mən fikirləşərəm. Sən fikirləşənəcən, mən fikrimi dəyişə bilərəm. Danışdır. Yaxşısı budur, qoy özü sənə desin. Amma söz danışıqdan keçər. Yarım saatdan sonra benzin dəyişmə məntiqəsində olmalıdır. Yaxşı. Nədir Türki toğlu? Bunu mən eləmişəm. Levon, Allah qoysa sənin də ailənin vaxtı çatar. Levon, mən səni tanıyıram. Yarım saatten sonra 20 kanistir benzin mutlak hazır olsun. İsmail! Kimdir o? Mən hardan bilirəm?